Özbekistan'ın paytaxtı Daşkent'te İqtisadiyyat Naziri Mikhail Cabbarov ve Özbekistan'ın baş nazirinin üzr istəyirəm müavini İnvestisiyalar ve Xarici Ticaret Naziri Sardar Umurzakov arasında görüş keçirilib. Tərəflər Azərbaycan-Özbekistan münasibətlərinin yüksək səviyyədə olduğunu, dövlət başçılarının qarşılıqlı rəsmi səfərlərinin aparılan danışıqların əlaqələrin inkişafında mühüm önəmini vurğulayıb. Qeyd edilib ki, ölkələrimiz arasında əməkdaşlığın inkişafı üzrə tədbirlər planının uğurlu icrası iki tərəfli əlaqələrin genişləndirilməsinə əhəmiyyətli töhfə verir. Görüşdə işgüzar görüşlərin, aparılan müzakirələrin, biznes forumların əlaqələrin inkişafında rolu qeyd edilib. Sənaye, energetika, kənd təsərrüfatı, investisiya, kiçik və orta biznes, ticarət, nəqliyyat, tranzit və digər sahələrdə tərəfdaşlığın gücləndirilməsi məsələləri də müzakirə edilib.